Yuxarı Xamblansay su anbarının ümumi tutumu 52 milyon kubmetrdir. İndiyə qədər buradan əsasən kənd təsərrüfatı məqsədi ilə istifadə olunub. Lakin yeni layihəyə əsasən yaxın gələcəkdən Lənkəran şəhərinin həmçinin Astara rayonunun içməli su ilə təmin olunması da Xamblansay su anbarının hesabına nəzərdə tutulur. Hesablamalara görə il arzında bu məqsədlə dəriyə çadan təxminən 14-15 milyon kubmetr su götürüləcək. Hal-hazırda Lənkəranda 9533 hektar suvarla turba sahəsi mövcuddur həmin sualların sorma suyu ilə təmin edilmesində və həminin Aslara rayonunun 1920 hektar ərazisini sorma suyu ilə təmin edilmesində son dördün mühüm əhəmiyyəti vardı. Xambulançay su anbarının əsas qidalanma mənbəyi bəşəri çayı hesab olunur. Bundan başqa yağış və qar suları da anbarın doldurulmasında mühüm əhəmiyyət daşıyır. Hazırda biz Xambulançay su anbarının 53 metr dərinliyində və anbardan gördüyünüz bu qurğular vasitəsilə su götürülərək şəhərə ötürülür. Orada isə həm kənd təsərrüfatında, həm də içməli su kimi istifadə olunur. Xanbulansay su anbarında iki dağı birləşdirən, uzunluğu 586 metr olan bənd çəkilib. Bəndin dibdən eni 440 metr, üstdən eni 8 metr, hündürlüyü isə 63 metr təşkil edir. Bənddə sızma hallarına gəlincə isə Allah Yar Salayev hazırda təhlükə doğuracaq heç bir halın müşahidə olunmadığını bildirdi. İstənilən bir bənddə Son borunun bandında sızmanın olması bu təbiidir. Sadəcə bu tə, sızmaların hansı səviyyədə olmasının böyük əhəmiyyəti vardır. Fəaliyyət göstərdiyim müddətdə bandda heç bir e, çətinlik, təhlükə doğura biləcək bir hal müşahidə edilməmişdir. Bəndin üzərində müşahidə qurğuları fəaliyyət göstərir. Sızma sularının artıb-artmaması, təhlükənin olub-olmaması bununla müəyyənləşdirilir. Xambulançay su anbarında hazırda suyun həcmi 44 milyon kubmetrdir. Elnor Ələkbərov, Elviz Nəsirli, Lənkəran